Son dəqiqə. TikTok'da ata və az yaşlı oğlu ilə gündəm olan Adəm adlı oğlu ilə Ağzəbədidə ortaya çıxan ata balalar ətrafına göyün özü kimi nə qədər başı boş kütləni yığıb. Cəmiyyətin axırı, bu kütlənin axırı hara gedir? Çüştür elime. Sen gene ağarsın burada. Yercis yat he boy. Çüştür elime. Yercis demeyi. Ne ağarsın abi. Fikir verdiniz dostlar. Atasına cönge deyir. Bu terbiyesizliğin axırı hara gedir?